Bugün Bakının Heydər Əliyev prospektində yerləşən Heydər Əliyev mərkəzində yanğın baş verib. Binanın dam hissəsindən başlayan yanğının baş vermə səbəbləri barədə rəsmi qurumlar hələ dəqiq məlumat açıqlamayıblar. Yanğının söndürülməsinə Fövqəladə Hallar Nazirliyinin çox sayda yanğın söndürmə briqadası, texnikası və helikopterləri cəlb olunub. Güclü külək yanğın söndürənlərin işinə mane olsa da, yanğının qarşısı alınıb. Hadisə nəticəsində xəsarət alan olmadığı bildirilsə də, ikincisinə 100 milyon manatlarla xərç çəkilən nəhəng binanın damının bir hissəsi yararsız hala düşüb. Hadisə yerində Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərov, Nəqliyyat Naziri Ziya Məmmədov, Baş Naziri Muavinləri Abid Şərifov, Yaqub Eyyubov və digər rəsmi şəxslər, həmçinin çox sayda polis və təhlükəsizlik qüvvələri olub. Yanğının söndürülməsindən sonra ərazi nəzarətə götürülüb. Fövqəladə Hallar Nazirliyi və Baş Prokurorluğu mətbuat xidmətlərinin yadıqları məlumatda bildirilir ki, yanğının baş vermə səbəblərinin istintaq yolu ilə araşdırılması məqsədi ilə Cinayət Məcəlləsinin 225.2-ci yanğın təhlükəsizlik qaydalarının pozulması maddəsi ilə Baş Prokurorluğun ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsində cinayət işi başlanılıb.